Hər kəs salam dostlar. Bugünkü canlı yayımız Tokay bəy ilə olacaq. Tokay bəy hal-hazırda Estoniyada magistr pilləsi üzrə təhsil alır. Aha, özü də qatıldı. Səsiniz gəlmir. Yo. Gəlir. Hə, indi gəldi. Salam, necəsiniz? Əleyküm salam. Yaxşı. Gəlin birincisi ilk olaraq sənə keçək. Yəni vəzifədə zadda deyirik. Sənə keçək, sən normaldır. Necə istəyir? Sağ ol, sağ ol, çox sağ ol, sağ ol. Nasıl? Sən də adın nə oldu, zəhmət olmasa deyərdim. Mən bilirdim, Kalik. qabaqcadan. Xalik. Kalik. Okey. Aha. Xalik. Okey. Sən nə vaxt lazımdır başlamaq? Mənə deyin, mən başlayayım ki danışma. Aslında başlayabilir ya hazırda. Yəni şimdi 6 nəfər var da hər halda. Bəziləri də mən biləni tanışlardı. Tokay'da adım. Mən Ada Universitetini bitirmişəm 2018-ci ildə. Dövlət İctimai Münasibətlər Fakültəsinin ixtisası. Sonra elə həmin il Tartu Universitetinə Estoniyada ora sənədlərimi yolladım və qəbul aldım. İdarəçilik və demokratiya ixtisası belə gedir orada Tartu Universitetində. Mən suallara baxdım ki, görüm gündəm nədir. Yəni orada attestatla qəbul sualları var idi, düzdür mü? Bəli, Məktəbə götürüb qəbul olmaq. 11-ci sinifdən sonra. IELTS, hə, 11-ci sinifdən sonra deadline vaxtları var idi Bəli. scholarship-lə. Sonra iş haqda. Bəli, iş imkanları. Hamısını qeyd eləmişəm burada. Sizə bir-bir ünvan verəcəm. Hə, problemdir. Mən də sadəcə yazdım deyə onları burada ona görə. Hə, birinci bu attestatla mövzusunu başlayayım mən. Yoxsa yəni ki qəbul Evet. var yoxsa yoxdur. Yoxsa mənim elə öz prosesimdən danışmayım ki, mən necə qəbul olmuşdur İlk öncə attestatı. sənin prosesindən danışsaq da ayaqları. Nəyə görə Hə. məhz Estoniya və apply prosesi bu barədə? Sözün düzü, yəni bir böyük bir şeydir, məna yox idi, yəni səbəb yox idi. Yəni nəyə görə Estoniya? Çox yerə sənədlər yollamışdım. O həmin İtaliyadır, Polşadır. Hətta İngiltərə universitetlərini belə göndərmişdim. Amma yəni elə gəldi çıxdı ki, Estoniya çıxdı. Çünki indi ödənişli təhsil verdi. Bir də üstəlik orada şanslar yaxşıdır. Bir də Estoniyanın havası xoşuma gəlir. Mən belə nadir bir Azərbaycanlıyam. İstidən xoşum gəlmir, dənizdən xoşum gəlmir. Balıqdan xoşum gəlmir. Yəni ona görə yəni biraz o soyuq hava, soğuk bu hava biraz nağıl kimi bir yer kimi bir yerdi. Ona görə oranı elə çox çox yaşam qalındı orada da. Proses nətər idi. Təəssüf ki, Azərbaycanda Estoniyanın səfirliyi yoxdur. Estoniyanın təmsilçiliyi var, konsuludur. O da Latviya səfirliyində oturub. O sadəcə C vizanı, yəni turistik vizanı verə bilir. Yəni elə həmin bu deadline-lar haqqında da biraz geçsin. Magistraturada da. Deməli mayda, aprelin axırı mayda sənədlər qəbul olma falan filan başladı. Mayın sonunda, ortasında cavablar çıxdı. Və orada bir şey var. Hər ixtisasın yəni 21 dənə yer olur maksimum. O 21 dənə 20 dənə yerdən 14 nəfəri ödənişsizə düşür. Yəni dövlət tərəfindən desteklənir. Onun qalanısı isə öz hesabını ödəyir. O həmin 14 nəfərdən də hansıları ki ödənişsizə düşüb. Onların hardasa ilk üçü ya da ilk ikisi o baxır ixtisasdan. Onlar hələ əlavə universitet tərəfindən scholarship da alır, təqaüd da alır. O təqaüdün də yəni civarı 250-400 avro civarındadır. Bir də təbii ki, dövlət onların Təhsil Nazirliyinin təqaüdü var. O ayrı bir instansiyadır. Oturmalarından sonra ora sənədləri göndərmək olar. Yəni mə beləliklə, yəni hardasa mayın sonunda mən bu cavabı aldım. Səfirlik hansı ki D vizanı verir, yəni national vizanı verir. O milli vizanı. Milli viza ilə uçmalısan hər halda. Turistik viza ilə də uça bilərsən, təbii ki. O Tiflisdədir.
Tiflis'tedir ve Ankara'dadır. Bu Hı. Ruslandır yazan şeydi. Özü mənlə birgə həmin Tartu Universitetdə oxumuşdu. Bir oxumuşuq, biz bir bitirmişik universiteti. Hə, demək, Ankara'ya təbii ki gedən, yəni uzaqdır. Ankara'ya bir də şey, sənədlərə görə getmək bir o qədər də məntiqə sığmırdı. Ona görə Tiflisə getmişdim mən. Çox sakitçe, yəni onlara mail yazırsan, səfirliklərinə. Onlar sənə lazım olan sənədləri deyir. Təbii ki, bu sənədlər arasında qəbul məktubudur. Sonra ən əsası garant kimi, finans, maddi garant lazım olur Aha, sənə. bildim. Ki, valideyn olma, birbaşa bir qohum olmalıdır. Ya qardaşın, ya anan, ya da atan. O da Estoniyanın yaşam səviyyəsinə görə hardasa 6-7 min avro hesabda pul olmalıdır. Yəni elə bir şey var idi orada. Təbii ki, sənin ödənişsizə düşmüsənsə, bir o qədər də fikir vermirlər. Yəni o həmin sənin hesabında o qədər pul var yoxsa yoxdur. Hə, bu belə, yəni Gürcüstana mən getdim. Gürcüstanda sənədləri verdim, təhvili verdim. Sonra onlar icazə verdilər, yəni mən pasportumu götürdüm. Bir həftə ərzində onlar cavab verdilər, vizanı mənə verdilər yoxsa yox. Mən bir həftədən sonra yenidən qayıtdım. Getdim yəni Tiflisə, yanımda həmin də vizanı belə loru dilində isə yapışdırdılar pasporta, götürdüm pasportu, mən qayıtdım. Yəni bu proses belə baş verdi. Bəs Estoniyada oxumaq üçün ən yaxşı ixtisas hansıdır? Belə Kompüter elmləri. deyim. Kompüter və texnologiya, bir də əsas elektron hökumət sferasında. Yəni Azərbaycanın asan xidməti yoxdur mu? O bir də nəyi vurğulayım? Yəni deviza oturum üçün lazımdır. Deviza yəni 6 aylıq verilir deyə oturum almaq üçün lazımdır. Həmin səfirlikdə oturuma da şey etmək olar, sənəd vermək olar. Sənəd de vizanı da verir. Bir de artık yani o oturum için onlar səfirlik özü onların polis departamentine, Estonya polis departamentine sənədləri gönderir. Bir de Estonya çatınca polis departamentine getmirsən. Ama mende mesele için fərqli idi. Mende vizanı aldım, getdim ora. Sonra sentyabrda məcbur idim, gedim polis departamentine onların. Orada bir daha da sənədlərimi verim ve oturma alım 3 ayın ərzində oturum alırsam. Belə. Sual şey elədim, mən buraxdım sualı. Bir də verərdin zəhmət olmasa. Hansı sual idi səndə? Mən Sual burada ilk öncə deyim ki, bir izleyicimiz yazıb ki, mənim verdiyim suala qaçırdım. Əslində canlı yayın hələ təzə başlayıb, yəni hələ suallar təzə verilir. Sizin sualınız yəni qeydə alınıb veriləcək. Narahat olmayın. Mənim sualım bu idi ki, magistr və ya bakalavr təhsili üçün, əgər məlumatınız varsa bakalavrda, təqaüd proqramları çoxdur yoxsa? Təqaüd deyəndə, yəni ümumiyyətlə bu biraz ingilis dilində social welfare state gedir. Bunlar biraz sosial yönümlü ölkələrdir. Estoniyadır. Sonra özlərini biraz Finlandiya, İsveçə oxşadılar, Norveçə oxşadılar. Və təhsili maksimal dərəcədə pulsuz, yəni edirlər dövlət səviyyəsində. Ona görə yəni amma təbii ki, çoxlu Azərbaycanlılar var ki, ödənişli də oxuyur, magistr və bakalavr səviyyəsində. Bakalavr sayısı Azərbaycanlıların daha çoxdur. Məsəl üçün, keçən il 2019-cu statistikasıyla Tartu Universiteti ən çox Azərbaycanlı tələbəni qəbul edib, 50 nəfər. Bütün, yəni, ümumiyyətlə, dünya tələbələrinin arasında yəni, qəbul edib, ən çox Azərbaycanı qəbul edib. Yəni, o qədər də kvotaya baxmır. Təbii ki, dövlət kvota qoyur. Yəni ki, məsəl üçün, hər ölkədən bu qədər adam götürə bilərsən. Bu qədər də yəni kvotaya baxmır. İxtisasları siz yəni sual vermişdin. Hansı ixtisaslar daha önəmlidir Estoniyada? Aha, Bu bəli, ixtisaslan. elektron hökumətdir. Çünki elektron hökumət bildiyiniz bu Eston know-how'sudur da. Asan xidmət de Eston yolu ilə Estonları Azərbaycan belə deyək hökuməti gətirdik bura. Bunu onlardan bir eləyiblər o asan xidmət şey asan imza və s. Bu tematikadır. Bir de əsasən IT, software engineer, kompüter elmləri. Yəni bu ümumiyyətlə IT sferası, Eston sferasıdır belə deyək. Ən çox yəni qəbul olursansa ora qəbul olmaq o ixtisaslardır. Bəs belə bir sual verim. Apply prosesi zamanı
sosial aktivliyə nəzər, yəni baxırlar sosial, həyat, yəni sosial həyatda nə dərəcə aktivli olur? Məsələn, könüllü Təbii ki. fəaliyyətləri. Təbii ki, təbii ki. Yəni uşaqlar demək istəyirəm ki, hansılar ki qəbul olmaq istəyir. IELTS ümumiyyətlə ingilis dili səviyyəsini ölçmür. Bunu mən deyim də, yəni o elə belə iqruşqadır, sadəcə formallıqdır, simvolik. O ingilis dili səviyyəsini ölçmür o test. Sadəcə indi universitetlər onu tələb eləyir deyə olsun. Yəni Tartu məsəl üçün universiteti və sair universitetlər bir o qədər də belə yüksək deyim 7, 5, 8 falan yəni tələb etmir. 6'da tələb edən var, 6-5 də tələb edən var, minimal 5-5 belə tələb edən var. Yəni çünki onların əsas məqsədi sən gəlib də ingilis dilini öyrənə bilərsən. Əsas sən özün belə deyək bir personaj kimi, tələbə kimi, gənc kimi nə fəaliyyətlə məşğulsan, məşğul olmusan, məşğul olmamısan. Yəni oturub 4-4 balın olsun ən yüksək universitetdə, bakalavrda ya məktəbdə attestatın mükəmməl olsun. Biraz nerd fason bir insan ol ki, bütün bomba, bütün göstərəcəyim bomba. Amma oturub bir iki yəni danışsan, eləsən ya da desələr ki, bir yazı yaz, bir fantaziyavı işlət, o gəlməyəcək, düzdürmü? Yəni ona görə o biraz şey, onlar fikir verirlər təbii ki ona. Mənim IELTS qiymətim bir o qədər də yüksək deyildi. 7 yığmışdım, mən səhv etmirəmsə 2 il bundan qabaq. Baxmayaraq ki, mən adanı bitirmişəm. Yəni bizdə sadəcə adada bu esseylar falan biraz uzun yazırıq biz. Mənə çətin idi o 250 sözə bütün ideyalarımı sıxışdırım diye. Oradan aşağı bal almışdım. Yəni onlar bir o qədər də ona fikir vermirlər. Əsas da motivasiya məktubu var hələn üstəlik. Motivasiya məktubunu çox yaxşı yazmalısın, biraz fantaziyalı işlətməlisən, özün haqqında danışmalısan. Yəni bu bütün biraz detallarda, texniki detallarda, hər universitet, hər fakültə ayrı cür onu şey eləyir, değerlendirir. Yəni siz də yəqin bilirsiniz ki, bəzi şirkətlər var ki, motivasiya məktubları yazırlar tələbələr üçün. Sizcə yəni bunu şirkətdə yazdırmaq nə dərəcədə düzgün? Yəni o baxır insan tembelliyinə də. Bir de Yəni her bir insan için. və insanın maddi şey durumuna. Ha. İnsanın maddi durumu yaxşıdırsa və üstəlik tembellisə o ümumiyyətlə tragediyadır. İnsan sadəcə tembellisə, maddi durumu pisdirsə, o biraz özünü toparlaya bilər, yaza bilər. Yəni o iki dənə faktor bir yerədirsə, out-da yazım gəlir öyle insanlara. Amma yəni o şirkət baxır da, təbii ki bir tanış var idi məsəl üçün, çox ağıllı uşaq idi, oxuyan idi. Sadəcə hövsələsi çatmırdı, halı yox idi, bütün o proseslərdən keçmək, o motivasiya məktubunu yazmaq, eləmək, pulunu vermişdi, şirkət yazdırırdı, eləmişdi. Universitet də tapmışdı, motivasiya məktubunu da yazdırmışdı onun üçün, hər şeyini eləmişdi, gətirmiş demişdi ki, gəl bura qəbul olmusan, istəyirsən gir, istəmirsən girmə. Yəni hər Bütün halda qəbul biznesdir yani. prosesini aparmış. Hə, bütün qəbul prosesini aparmışdı. Yəni baxır yenə də deyirəm insanın biraz individual şeydir də. Bəs yaşam xərcləri necə yəni? Deməli yaşam Bəs xərcləri yenə də insandan asılıdır, amma ümumi standart Estoniya Pribalt ölkələri arasında, yəni Litva, Latviya, Estoniya. Onların üçün arasında ən bahalı sayılır. Ən ucuzu Litvadır, sonra Latviya gedir, sonra Estoniya gedir. Amma buna baxmayaraq orada 250 avro baxır biraz geniş ayağa yaşamaq istəyirsənsə 300 avro, 250 avro. Amma belə 250-200 belə normaldır. Mən şəxsən öz təcrübəmdən deyim, bir il yəni mən orada daima yaşadım. Sonra bir semestr Polşada yaşadım, yarım il. Axırıncı semestri gəlmişəm Bakıdayım. Amma gedəcəm yenə 200 avro aylıq. 200-200. Bəs edir yani bütün xərclərə. Yani başka işler tabii ki atıp çıktı. Burada suallar verilib, onları oxuyum, yani geride sonra. Bir belə bir sual var ki, Estonya'nın təhsili bize ne verebilir? Biz neye göre Estonya'yı seçmeliyiz? Yani Estonya ümumiyyətlə xaricdəki olan təhsil Azərbaycan vermədiyini verəcək. Yani bu bir netdir, düzdürmü? Yani bundan başlayalım da, fundamentten başlayalım. Bu birincisi. İkincisi,
söhbət biraz logistik baxımdan gedir de. Estonya haradadır? Estonya'nın şimalında Finlandiya'dır, İsveç'dir, sonra Norveç biraz uzaqdır, Latvia, Litva'dır. Bunlar hamısı yeterince qədəriyle inkişaf, yuxarıdakılar laf inkişaf, bunlar özleri çok inkişaf eden ölkələrdir. Bu connection'dır, yani bitirirsen iş tapmaq asandır. Türk dilini bilirsense, Rus dilini bilirsense, ümumiyyətlə, yani iş tapmak çok asandır. Elə Estonya'nın özünde de veya Finlandiya'da, İsveç'te, yani bu biraz spektrum genişlenir oralarda. Ama tabii ki yani insanlar var ki hoşlanmır. Hava soğuktur. Deyir, el sever mesela için deyir, mesela el sever de biz bir yaşayırdık, vaxt geçirmişik, çok Aha, burada bir yazdı. 350 avro en azından. İndi El Sever mesela için 350 avro harcayırdı. Olabilirsin. Ben şahsen 200-250 harcayırdım yani. Yani böyle olur. Yani de individual. El Sever sen ne edirdin ne etmirdin? Burada açmayayım da live şeyi de ben doğru. Ha. Yine de individual insanlar mesela için çok adam deyir ki ben hoşlanmıyorum, ben İtalyanı hoşlayıram. Mən İspanyanı xoşlayıram. Daha isti, daha biraz Latino falan filan. Yani böyle bir şeyler. Yani neye göre Estonya'ya çok böyle biraz bir o kadar da mantıklı olan sual değil. Ne manada? Çünkü istiyorsanız her halde kabul ol. Yani onun vereceği, yani bu bir sistem Almanya'nın apelsini, böyle diye, ya bananla, hansısa başka bir meyveni fərqinə baxmaqdır da. Yani fərqlər var tabii ki, ama ikisi de xeyirlidir, ikisi de yaxşıdır. Neye göre apelsin yok, banan? İndi bu böyle bir mövzu yaranır da, o sual, mənə sual verəndə ki, neye göre Estonya? Ama neye göre banan daha hoş değil, sen apelsin yok. Mesela öyle bir sual mende, analogiyanı öyle getirirəm ben mesela. Növbəti belə bir sual var ki, salam, bakalavr yəni ixtisasın fərqli, səhv anlamıramsa belə yazılıb. Bakalavr ixtisasın fərqli sahə üzrə magistr təhsilini bir dəqiqə. Bakalavr ixtisasın fərqlidir və magistrı daha yəni fərqli bir sahə üzrə oxumaq nə dərəcədə mümkündür? Aha, səhv etmirəmsə Niye? belə yazılıb. Yəni ümid edirəm düz oxudum. Bakalavrdan magistra, fərqli magistra oxumak daha asandır. Yani bir o kadar da problem yoktu. Bakalavra çok insan, yani o Azerbaycan'da da biraz Sovyet ideolojisi kalıp hala da ki bakalavr ali təhsildir. Yani bakalavr bir starttır. Yani bakalavr büyük bir şey değil. Yani bir hardasa bir 5 ile azı hiç bakalavra, özür istedim ifademe göre, hiç bakan olmayacak. Hiç Azerbaycan'ın özünde de. Yani bakalavra bitirmişsen bitirmişsen, öyle bir iki mektebi bitirmişsen, bakalavra bir o kadar da, yani ay ben bakalavra bitirdim. Okey de bildik yani, bakalavra da 4 ildi, bir şeydi, başlangıçtı. Olsun ki mesela şu sosyal ilimleri bitirmişsen bakalavrda, çok güzel de başka bir ixtisası verebilirsen tabii ki. Esas motivasyon olsun. Düz diye ben demirəm sen otur IT oxu mesela için bakalavrda. Sonra sənədləri ve master'a ver biyoinjeneriya. Mesela tabii ki yani indi kabul eden diyecek ki abala sen nasıl biraz bipolarlı şeyin var diyorsun. Disorder deyirlərdi onu. Biraz nasıl fərqliyim var personajlarda. Yani individual değişir sende ne olub. Yani biraz tabii ki kabul etmez ki sen biyologiyadan ne bilirsen mesela için de. Hiç ne bilirsen bakalavrda keçmemsen. Ama biraz tabii ki sen mesela için bakalavrda bəzi sənləri var ki, məsəl üçün keçmiş. Tabii ki şeydi, mektubunda yazırsan ki mən bunları keçmiş ve bunlardan haberdarım. Bunlardan bir informasyon var, anlayışım var. Yani böyle bir şey. Motivasyon mektubu esaslanır. Bir de tabii ki bakalavrında yani bil ki sen ona uygun hangisindeki master'da verirsen sen ona uygun bir fenler olmalı da geçmelisin tabii ki. Özür istedim Tokay Bey. Sesimiz aydın gelmiyor. İndi. Deyəsən interneti zayıf ya mesela başka bir problem. Yok ben indi de gelmiyor. Donmuşsun belə Ben görürüm çünkü sizin. desin. Siz donursunuz ve sesiniz de donur. Kırık kırık gəlir.
İndi eyni değil yani gırk gırk. Ayo indi düzeldi. Ha. Ha yaklaştı indi. Ha şükür. Estonya'da talebeler hayatı necə keçir? Yani... Ha, bu tələbə gecə həyatı var idi, orada yazmışdı kimsə Elə bilirsin. qardaşlardan, yəqin qardaşlardan kimsə yazıb. Yəni çətinliklər var idi, yəni sualı ki, hansı çətinliklər oldu? Məsəl üçün Turxan yazır ki, Turxan məsəl üçün IT daha yönümlü oxuyur. Yazıb komment Estonya'da internet problemləri oldu. Təbii ki, Estonya'da internet olmayacaq ölkəsində. Hə. Deməli, çətinliklər, tələbə həyatı, gecə həyatı, bunlar hamısı öz yerindədir. Yəni, çətinliklər bir belə olmayıb. Mənim sadəcə bir məsləhətim həmişə var ki, bütün azərbaycanlılara heç vaxt azərbaycanlılardan qaçmamaq xaricdən. Yəni, biraz azərbaycanlıların xüsusiyyəti var ki, xaricə düşən kimi biraz azərbaycanlı şey, hazırlanırlar, vaxt gəzməyə çalışırlar. Elə bir tendensiya düşən. Amma bir dar momentə situasiya düşəndə təbii ki kimə müraciət etmək? Təbii ki Azərbaycana müraciət edəcəklər. Çünki yəni başqası bir o qədər də problem var. Bələd olası insanlar olmur. Təbii ki var, yəni istisnalar var, amma ümumdə deyirəm də. Hə, ona görə Azərbaycanlılar tapmaq ən əsas uzaq başı Türkiyəlləri və ünsiyyət qurmaq. Ən əsası ünsiyyət qurmaq. Çünki o ki gəlmisən yad bir ölkəyə, yəni oturmusan tək sənsə bir insana yazıb deyə bilmirsənsə gəl çıxaq gəl məsəl üçün. Yəni o biraz insanda qıcıq yaradır. Ona görə çətinliklərdən biri odur ki, ünsiyyət yaratmaq lazımdır. Həmin an gəldiyin kimi. Tələbə həyatı yenə də deyirəm o Estoniyanın logistik və coğrafi lokasiyasına bu yəni nə mənada? İsveçə gedə bilərsən, şeylə, gəmi ilə məsəl üçün Finlandiya gedə bilərsən və bunlar bir o qədər də baha deyil. Hardasa 15-10 avro civarındadır. Gediş və gəliş. Sonra 15, yəni okey, 25-30 avro. Yəni təbii ki, Azərbaycandan yaxşı. Yəni bu Səsiniz yenə qırıq qırıq gəlir, yenə tam Gəlir, ha. aydın işitmək Ha, indi de dedi. Mende sadece internette problem yoktu. olmuyor. Bəs, dostlar sizdə də qırıq qırıqdır, yoxsa təkcə mənim üçün mü bu Ha, belədir? ha, ha, ha. Qırıq qırıqdı. Sizin de sesiniz bana qırıq qırıq gelir. Aha. Bir dəqiqə. Düzü... Amma mən eşidirəm indi sizin səsinizi. Aha düzəldi. Sizin Ha. səsiniz də düzəldi. Aha düzəldi. 5-5 ilə IELTS-la qəbul almaq mümkündür mü? Ha, Cəmildir. Yox, olar mümkündür. Niyə yox? Mən məsəl üçün sənədləri verəndə eşidir səsim. Gəlir səsim. Bəli, gəlir. Ha, mən sənədləri verəndə orada Tartu Universitetinin saytında yazılmışdı mənim ixtisasım üçün minimal bal 5-5 məsəl üçün IELTS balı 5-5 idi. Həmin mənim ixtisasıma. Belə bir sual verilmiş ki, hansı sənədlər lazımdır? Yəni daha nələrə üstünlük verməliyik və nələr tələb olunur? Bir də GPA, bir də IELTS neçə olmalıdır? Yəni IELTS vurguladıq, IELTS amma yəni dedim, o IELTS'ın şeyi bir o qədər dönəmi yoxdur. O 5-5 də ola bilər, baxır universitetdən və ixtisasdan. 5-5 də ola bilər, 6-5 də ola bilər. 7-5, yəni 7-5 bir o qədər tələb etməz məncə, baxır düzdür ixtisasa. Sən məsəl üçün ingilis dili fəlsəfəsini götürürsənsə, bir ixtisas kimi. Yəni, təbii ki, səndən IELTS 7-5 və ya daha çox istəyə bilər. Belə. Orada yəqin sizin də diqqətinizi çəkdi. Belə bir sual da var idi ki, 11-ci sinifi bitirib attestat ilə 6-5 və yaxud 7 IELTS ilə Estoniyada full scholarship ilə bakalavr təhsil almaq mümkündür.
Mümkün de o kadar uşaq var ki, yəni hansılar ki attestatla qəbul olublar və oxuyurlar da və ödənişsiz də oxuyurlar. Scholarship isə biraz yəni baxır düzdür ixtisasa, çünki səsim gəlir. Bəli, gəldi. Baxır ixtisasa, hansı ixtisasda nə qədər scholarship verirlər. Mən ona görə dediyim ki, bədər, məsəl üçün 20 nəfər yerdirsə ixtisasda, onun 14-ü ödənişsiz olur dövlət tərəfindən. İlk 5-i isə və ya 3-ü, məndə məsəl üçün mənim ixtisasımda ilk 3-ü idi. O əlavə universitet tərəfindən təqaüd alır. Dövlət təqaüdünü isə oturma alandan sonra almaqlar, sənədləri verib almaqlar. Bəs təqaüd almaq üçün rəqabət güclü olur orada. Universitetin təqaüdünü almaq üçün çətindir. Bəs dövlət? Dövlət. Dövlətin orada standart sənədlər istənilir. Ailə tərkibi haqqında ərayiş, asan xidmətdən, ailə gəliri haqqında ərayişlər. Yəni bildiyin qədərilə belə deyək, gəliri azdırsa ailə gəliri. O zaman yəni təbii ki verəcək orada ya 220 avro maksimumdur, sonra düşür olur 100, 100, 160 da 110 da 75 də belə bu dəyişilir. Əslində Estonya səfirliyi belə bir xəbər yəni yazmış ki, 2021-ci il üçün xarici tələbə qəbulu dayandırılıb. Yəni bu haqda məlumatınız var, yəni bu düzdür. Yox, mən məsəl üçün hal-hazırda Latviya səfirliyində Estoniya Respublikasının konsulu oturub, Azərbaycandakı Latviyanın səfiri oturub, bir də Pribaltika diplomatik misiyanın sədri oturub. Mən onlara dərs deyirəm, məsəl üçün səfirliyə gedirəm. Konsul, onlarda məsəl üçün konsul mənə nə demişdi ki, indi hal-hazırda biz tələbələri charter reyslərinə və ümumiyyətlə reyslərə buraxmırıq. Bizə elə bir məlumat gəlib ki, çünki çox ehtimal dərslər onlayn da keçirilə bilər. İndiki bu halda, COVID halında tələbələri şey eləməyək də, narahat etməyi, tələbələri gətirməyi, vizaları verməyin falan da belə bir məlumat var məndə. Bunu mən bilirəm. Ancaq onlar ki, hansındakı oturumları artıq var, onlar yəni uçuşa qəbul ola bilərlər də belə deyək də. Bilet alıp şeye samolyota binebilirler. İş imkanları barədə məlumat verə bilərsiniz. Belə bir sual. İş imkanları təbii ki, yəni onlar savada çox dəyər verirlər, ümumiyyətlə Estonlar və dil bilikləri əsasdır. Rus dilini bilmək çox böyük bir şeydir, plusdur. Azərbaycan dilini, yəni onların xəbəri yoxdur ki, Azərbaycan dili Türk Oğuz dillərinə aiddir və Azərbaycan dilini bilən Türkiyə dilini də bilir. Yəni ona görə CV-də təbii ki, onu yazıb başlarına alatmaq olar ki, mən Azərbaycan dilini də bilirəm, Türkiyə dilini də bilirəm, üstəlik Rus dilini də bilirəm. Məsəl üçün bir də təhsilimin ikisi də indi magistra bitirmişsən, iki dənə ali təhsilim var, ikisi də ingilis dilində məsəl üçün olub. Yəni CV-ni elə doldurub təbii ki dəyər verəcəklər. İmkanlar da var. İmkanlar var. Yəni çünki çoxlu xarici biznes şirkətlər var. Və onlar xoşlayırlar yəni belə internasional belə deyək tamam. Bəs haftalık iş için verilen icazə saatı nə qədərdir? 20 saatdir yoxsa haftalık 20 saat? Mən onu dəqiq bilmirəm. Yəni o part-time bir də full-time şeydir, fərqləri gedir orada. Full-time verilirsə, səhv etmirəmsə, elə full-time işləyirsən bir limiti yoxdur. Çünki sənin oturumun veriləndə orada üzərində yazılır ki, iş izni də verilir. İşləyə də bilirsən. Part-time işləyirsənsə, indi məsəl üçün qanun qəbul edirlər. Qanunlar dəyişir orada. COVID-ə görə biraz qanunlar dəyişir. Səhv etmirəmsə, onlar saatı 18 saat eləyirlər. Həftə üçün nə qədər eləyirlər? Və belə part-time üçün. Aha, belə bir saat təhsil olmaqla bərabər işləmək mümkündür. O baxır yenə də insanın
çatdıra bilmirsə. Mənim məsəl üçün qrup yoldaşım var idi Ukrayna. O dərslərimiz çox mən məsəl üçün çatdırmırdım. Ona görə də işləmirdim. Amma o çatdırırdı, McDonald's-da da çox yaxşı işləyirdi, maaşında, yəni pulunda qazanırdı. Yenə də insandan asılıdır. Çatdıra bilirsə çatdırsın. Uşaqlar var idi ki, Volt-da işləyirdi, velosipedlə yeməyi falan servis edirdi, gəzdirdi. Yəni o təbii ki insanın asılıdır. Çatdıran çatdıracaq, işləmək istəyən işləyəcək təbii ki. Bəs attestata nə qədər önəm verirlər? Bakalavr oxumaq üçün gələnlər. Onu yəni attestata önəm vermək, onu təbii ki orada bakalavr oxuyan uşaqlardan soruşmaq lazımdır. Onu da o informasiyanı mən alıb sizə göndərə bilərəm sonra ki siz sadəcə paylaşa bilərsiniz storyinizdə. Mənim o qədər dəqiq məlumatım yoxdur. Yəni attestatın qiymətləri nə qədər önəmlidir? Yüksək, aşağı. Amma mən biləni bir o qədər də önəmli olmamalıdır. Çünki onlar bilmirlər sən məktəbdə nə keçmisən. Sənin attestatında yazıla bilər ki, sənin ana dilindən sən 5 almısan tutar ki, düzdürmü? O fərqinə varmır sən ana dilin necə keçirilib sənə və sən nəyin əsasında o 5-i almısan. Yəni ona görə özün də özünü bir qəbul edici kimi hesab etsən, sənəd gəlsə qabağı var. Yaxşı, anladım, yazılıb coğrafiyadan bu insanın 4-ü var. Tamam, bildim. Mən bilmirəm bunların təhsil sistemi necədir. Bəlkə lazımsız şeylər keçir. Bu da onu oturub oxuyub kitabdan və o dördünü ya da beşini al. Ona görə bir o qədər məncə, mənim fikrimcə bir o qədər də ona böyük bir yəni fikir vermirlər. Təbii ki, orada motivasyon məktublar falan gedir. Biraz bir də IELTS-in qiyməti daha məncə önəmli olar. Nəinki attestatın qiyməti. Onu amma Bəs dəqiq soruşub mən sizə yollayaram. Siz storyinizdə paylaşarsınız. zəhmət olmasa onu edərsiniz. Çünki yəni izləyicilər bilsinlər bunu məlumat olaraq. Bəs belə bir sual verim. SAT keçərlidir orada yoxsa enerji əlcət üçün belə deyim? Sözün düzü mən eşitməmişəm ki kimsə SAT ilə qəbul olunsun. Mənim tanışlarımın arasında yoxdur ki, o birisi uşaqlardan da eşitməmişəm ki SAT ilə kimsə qəbul olunsun. IELTS-dan əsasən qəbul olurlar. Amma təbii ki bəzi ixtisaslar onu tələb edə bilər. Gözüm mən onları yazım. Mən deməli səhvdir, imtahan düzdürmü, səhvdir qəbul. Qəbul, bir də attestatın önəmi. Mən soruşub onu deyərəm sizə. Bakalavra düzdürmü? Çünki mən magistra işləmişəm ki, mən səhvdir qəbul alsın kimsə. Bəli, bakalavr üzrə soruşdum. Bakalavra. Bir de dəqiqə baxın, görün burada sual qaldı verilməli. Belə bir sual var ki, yəni yaxşı sualdır məncə. Evdə qalmaq sərf edir yoxsa yataqxanada? Yataqxanada təbii ki. Yataqxanada demək aylıq 110 avro civarında çıxır. Bunun içində suydu, qazıdı, internetidir, hər şey içərisindədir. Evdə qalmaqsa ondan daha baxı çıxır. Tallinn-də məsəl üçün 250 civarındadır, 250 avrodur aylıq. Tartu-da ondan biraz aşağıdır. Amma təbii ki daha sərf eləyir yataqxanada qalmaq. Bəs yataqxana şəraiti necədir yəni? Çox əladır yataqxana şəraiti. 3 dənə, 3 dənə hətta yox, 1, 2, 3, 4, 5 dənə hardasa yataqxanası var. Həmin universitetin Tartu-da məsəl üçün. Tallinn-də hər universitetin öz yataqxanaları onlar da var. Mən Tartu-dakını deyim. Demək ev kimidir, ev kimi girdin, kuxnasıdır, hamam, yəni ayaq yoludur, 2 dənə də otağıdır. Hər otaqda 2 nəfər qalır. Yəni ümumdə olur ki, 4 nəfər bir evdə qalır. Yəni belədir. Təbii ki, səndən asılıdır. Sən istəyirsən o bir otağın içində 2 nəfər, bir nəfərdən qalma, tamam götür onu. Olsun ki, sadəcə 2 nəfərdən qalırsan da, yəni. Düz onun şeyi, fiyatı qalxacaqdır yuxarı qiyməti. Bəs belə bir sual verim. Bildiyiniz kimi, yəqin bildiyiniz kimi Polşada bəzi universitetlər var ki, yəni apply prosesindən sonra, yəni tələbəni öz imtahanına çəkir, belə deyim də, qrammatika imtahanı olmalıdır, səhv eləmirəmsə. Yəni, Estoniyadakı universitetlərdə belə bir şey var, yəni tələbə apply-dan sonra hansısa bir imtahana girsin. Maksimum intervyuya çağıra bilər və bəzi universitet ixtisasların
Öz imtihanları var, eşitmişdim. Yəni olur. İxtisasdan asılıdır. Sosial elmləri yəni sahəsində imtihanlar olunur. İnterview maksimum ola bilər, imtihan olunur. Aha. Bəs tələbəlik həyatı vaxtı belə deyim, Erasmus Plus kimi proqramlardan yəni yararlanmaq olur. Nə dərəcədə yəni daha doğrusu? Mən Erasmus'la bir semestr elə Polşaya gedib Krakow'da Jagiellon Üniversitesinde oxumuşam bir semestr. Tartu Üniversitesinde veya o birisi üniversitelerin mütləq şekilde kalan Avropa üniversiteleriyle, bütün Avropa üniversiteleriyle, hatta Amerika ile bile, Amerika üniversiteleriyle müqavilələri var. Ve bu student exchange çok yüksek seviyededir. Sadece motivasyon mektup yazırsan, elə həmin universitet daxili departamenti var da, Erasmus departamenti. Onu yazırsan və biraz təbii ki şey konkurensiya deyək də belə biraz yüksək olur rəqabət. Çünki çox tələbələr eyni ixtisasdan məsəl üçün həmin universitet istəyir. Çünki orada biraz problemli olur ki, sənin gələn semestr keçəcəyin fənlər. Sənin öz universitetində keçəcəyin fənlərlə Erasmus'daki keçirdiğin fənlər biraz uyğun olmalıdır. Ha, mesela şey olur ki, Erasmus'a gittiğin üniversite, tekçe bu üniversite hemen seni geçir. Ona göre sana o üniversite lazımdı. Ama elesi de senin kimi bir 5-6 neferdi. Onlar hamısı verilir. Yani bu biraz rekabet, bu da talebe hayatın demek olarak ki biraz bir hissesizdi. Biraz. Belə bir sual verim. Yəni dərslərin çətinliyi nə qədər olur? Yəni bir İxtisasdan tələbə asılı. kimi siz həm Azərbaycanda bir universitet oxumusunuz və sonra da Estoniyada və Polşada oxumusunuz. Sizcə yəni Azərbaycan təhsil sistemi daha çətin olur yoxsa xarici? Mən indi təbii ki biraz qeyri-standart Azərbaycan Üniversitesinde oxumuşam da adada oxuduğuma göre yani mən bütün Azərbaycan təhsil sistemini deyə bilmərəm hansı ki bərbat vəziyyətdədir təbii ki. Mən yani adadaki keçdiyim məsəl üçün biz 4 il birinci il ingilisini oxuyurduq sonra 4 ildə bakalavrın özü idi. O daha sərt idi məsəl üçün. Nəinki mən 2 il magistraturada keçdim. Mən magistraturada çünki ixtisasım tamam eyni idi. Burada dövlət ictimai münasibətləri bitirmişdim adada. Magistraturada idarəçilik və demokratiya idi. Tamam yəni sahələr bir-birinə uyğun idi deyə. Mən adada keçdiyim məsəl üçün konspektlərdi, yazdığım materiallarda oxuduğum şeyleri daha sonra orada da eynisiyle keçirdim. Və mən heç onların verdiyi demək olar ki şeylərini, materiallarını bir o qədər də oxumurdum. Mən elə adada keçdiyim materiallarını hazırlaşırdım məsəl üçün. Elə hallar da olurdu. Yəni o universitetdən asılıdır. Mən bütün universitetləri deyə bilmərəm ki, elə səviyyədə sərt normal bilik verir də tələbiyə. Erasmus Plus'la getmək Azərbaycandakından daha çox rəqabət olur mu? Anladım. Mən Azərbaycandan Erasmus'la gedən insanları tanımıram şəxsən. Və bilmirəm oradakı privilegiyalar nədir? Azərbaycandan gedirsənsə. Amma çünki bir var ki, sən Azərbaycandan gedirsənsə, demək sən Azərbaycan universitetini təmsil edirsən. Düzdürmü? Yəni Estoniyadan gedirsənsə, şəxsən de Estoniyadan danışırıqsa, sən həmin o Tartu universitetini təmsil edirsən. Və orada səhv etmirəmsə, təqaüd məsələləri fərqlidir. Çünki sən artıq Avropa tələbəsi kimi gedirsən və Avropa tələbəsinə verdiyi təqaüd hər halda məndə çox olar. Nəinki Çok Azərbaycan. Mən sadəcə bilmirəm, tanımıram kim ki Azərbaycandan Erasmus'tan gedib. Bilmirəm o yani necə olub, nə qədər veriblər məsəl üçün təqaüdü. Bilsəm deyərəm, müqayisə edərəm. Biraz internship programları haqqında məlumat verə bilərsiniz. Ha, internship biraz şey elektif kimi verilir. Yani istəyirsən keç, istəyirsən keçmir, keçmə. Amma yani mənim ixtisasımda internship var idi. Və mən Azərbaycana gəlib Azərbaycanda internship keçmişdim. İzahatımı yazmışdım, vermişdim universitet departamentinə. Onlar məni onu saymışlar internship kimi. Azərbaycandan 250 nəfərdən 4-5
nəfər qəbul alır, səhv etmirəmsə biri yazıb, düzdürmü? Bəli. Hə, 250 nəfərdən 4-5 nəfəri qəbul etməsi bu fəlakətdir, yəni. Demək olar ki, kimi qəbul elədin? Yəni onun faiz dərəcəsi nə qədərdir? Amma o universitetlərdən demək olar ki, kim verirsə sənədləri, çünki orada bir neçə universitet seçə bilirsən axı. Mənə də məsəl üçün vermişdir ki, bir neçə universitet seçirsən. Hər halda birinə düşəcəksən, istəyirsənsə getmək. Yəni ehtimal daha çoxdur təbii ki, faiz dərəcəsi ilə Avropa tələbəsisənsə. 4-5 nəfər nədir Son ayrı? olarak Dərin götürmürlər də. bəs Estoniyada və yaxud xaricdə oxumaq istəyən tələbələrə məsləhətləriniz nə olar? Oy. Məsləhət deməzdim. Yəni insan hər halda istəyir gedib oxumaq. Əsas o da oxusun da. Vallahi yəni əsas o da oxusun. Çünki insan baxır dedi ki, oxumaq istəmir də bu millət. Oxumaq əsas o da oxusun, istək olsun. İstək olandan sonra əsas o motivasiyadır. Motivasiya olandan sonra qəbul edəcəklər. Yəni bir dəfə qəbul etmələr problem deyil, yəni tragediya deyil. Düz əsgəri gəlmirsə də. O əsgəri biraz Bu tragediya. aldan trajediye, Hə, yani bu halda çömür bir şey. tragediya. Hə, təbii ki çönür. Hə. Amma yəni bu əsgəri Rusun sözü var, Damoklov meç. O kimi sallanmayıbsa başının üzərində sıxmır səni. Sıxmırsa o zaman yəni qəbul almadınsa okey, davam et. Daha neyse oxu, hansısa kurslara get, elə ki, CV və əlavə eləyəsən. Nə soram, hər halda indi göstərəcəklər də. Bilmem. Sizdən, yəni hər canlı yayından sonra qonağımızdan soruşuruq ki, bizim layihəmiz haqqında yəni təəssüratlarınız nədir? Yəni belə necə gəldi sizə ilk dəfə sizə təşrif eləyəndə belə deyim. Valla mən həmişə çox açığam bütün təkliflərə. Nəyə görə? Çünki əlimizdən gəlirsə kömək etməyə, informasiya paylaşmaq. Biz bu biraz hər məncə yəni Azərbaycanlı xahiş edirsə, mənim də Azərbaycanlı olduğum üçün bir mənəvi borcumdur da. Başqa Azərbaycanlıya kömək edəyim, informasiya varsa məndə təbii ki. Ona görə mən ilk sizdən soruşdum ki, bəlkə məsəl üçün hər halda işləyən birisi ilə də deyə bilərəm, tanış var. Hansı ki, hal-hazırda Estoniyada işləyir. O oynandı, məsəl üçün danışa bilərsiniz, daha iş mühitindən, işin maaşından və s. İndi bu informasiyalar məndə var idi, məsəl üçün mən bunu paylaşdım və təəssüratlar çox xoşdu. Siz də sağ olun ki, yəni maraq göstərdiniz, informasiya ilə paylaşdım sizə məlumatları, gördüm. Attestatın önəmi haqqında, bir də sətlə bakalavra qəbul olma haqqında məlumatı mən alacağım tanış insanlardan və sizə ötürəcəm, siz story-də paylaşa Teşekkürler. Ve yani biz komanda yani daha doğrusu yani aslında ben öz komandamız adından size teşekkür ediyorum. Bizim Ha, teşrifimizi kabul ettiğiniz için, sağ olun, hoş bulduk. katıldığınız için. Ve son olarak demek istediğiniz sözler varsa yani bunu da sizden sözler son sözleri sizden alak ve bitireceğiz canlı yani. Çünkü artık vaktimiz de az kalır sef etmiyorsa ben. Ha, son sözüm elə mən dediyim kimidir ki, insanda motivasiya olmalıdır və oxumaq istəməlidir. Yəni əsas odur ki, motivasiyanız olsun və bir də yıxıldınızsa, yəni qəbul etmədilərsə, yenidən yəni motivasiyanı itirməmək və yenə sənədləri vermək, çünki axır qəbul olacaqsa insan. Aha, Təsir məsir bir daha vermək. teşekkür ederim size Sağ ol. katıldığınız için Siz də. minnettarım Mən də. ve dostlar yani bildiğiniz gibi özür istedim yani buranı biraz uzatacağım bildiğiniz gibi Sağ YouTube kanalımız ve bu canlı yayın harca iki maksimum 2 gün sonra YouTube kanalında paylaşılacak ve oradan tam versiyaya bakabileceksiniz. Yani bundan sonra Instagram'da paylaşılmayacak. Ancak YouTube'da paylaşılır. Ve artık bitireyim. Size de bir daha teşekkür ederim. ol. Sağ Sağ ol. olun. Size de teşekkür ederim. Sağ ol. Sağ olun.